Hürmetli müellimler, hepinizi selamlıyorum. Bugünlerimizin Edmodo saytı hakkında konuşacağız. Edmodo saytı artık tahsilde marka haline gelmiş, yani brand haline olmuş restoranlardan biridir. Bu sayt sosyal şebeke adlandırılır bazen ve yaratılmasının maksat, tahsil maksadıyla istifade etmektir. Siz bu saytten hem valideyn, şagird hem de müellim kimi qeydiyyatdan geçebilirsiniz. Eğer İngiliz dilini istifade etmek için çətindirsə, bu zaman aşağıdakı dil bölməsindən Türk dilini de seçə bilərsiniz. Saytdan necə istifadə edəcəksiniz? Siz bu saytı qeydiyyatdan keçirsiniz, öz sinifinizi yaradırsınız və sinifinizə şagirdlərinizi əlavə edirsiniz. Daha sonra onlarla müəyyən müzakirələr apara bilərsiniz, müəyyən fayllar, resursları onlarla bölüşə bilərsiniz, onlar üçün imtihan vaxtı təyin edib imtihan götürə bilərsiniz. Ve başka məqsədlərlə istifadə edə bilərsiniz. Eğer sizin qeydiyyatınız yoxdursa, bu zaman bu I am teacher hissəsindən emeğinizi ve şifrənizi yazmaqla qeydiyyatdan keçə bilərsiniz. Bir dəfə qeydiyyatdan keçdikdən sonra isə giriş bölməsində, yuxarıda gördüyünüz, istifadə etməklə daxil ola bilərsiniz sayta. Sayta daxil olduqdan sonra mən əvvəlcədən bu saytdan istifadə etdiyim üçün bir neçə qrup var artıq məndə. Yeni qrup yaratmaq üçün Create a Group düyməsinin üzərindən klikləyirsiniz. Və sinifin adını yazırsınız. Daha sonra aşağı hissədən sinifi seçirsiniz. Və yaxud da bütün məktəbi seçə bilərsiniz və hansı bölməni istəyirsinizsə onu seçirsiniz və oluşdur düyməsinin üzərindən klik edirsiniz. İbtidai məktəb, yüksək öyrətim və yaxud da sadəcə olaraq altını seçə bilərsiniz və oluşdur düyməsinin üzərindən klik edirsiniz. Bizim sinifimiz hal-hazırda hazırdır. Sinifi şagirdləri necə əlavə edəcəksiniz? Bunun üçün qrup ayarlar hissəsinə gəlirsiniz. Gördüyünüz bu linki şagirdlərinizlə bölüşməklə və yaxud da buradakı link vasitəsilə, gördüyünüz qısaldılmış link vasitəsilə invite düyməsini klikləməklə bura bir məktubu yazırsınız. Məsələn, mən istəyirəm, sən mənim sinifimi iştirak edəsəm. Daha sonra isimlərini, adlarını yazırsınız. Göndər poçta, send by email, mail vasitəsilə göndərirsiniz. Bundan başqa siz aşağıda gördüyünüz qrup kodu vasitəsilə şagirdlərin sinifə qoşulmasını təmin edə bilərsiniz. Şagirdlər sinifə qoşulduqdan sonra siz onlar üçün burada not paylaşa bilərsiniz. Not dedikdə bunun daxilində hansısa file, link və ya kitab ola bilər, hansısa bir məlumat üçün vaxt ola bilər. Tapşırıq paylaşa bilərsiniz ki, onlar hansı tapşırığı yerinə yetirməlidirlər. Mən tapşırıq təqdimat hazırlayıram. Tapşırığın mənasını izah edirəm. Daha sonra hansı siniflərə istəyirəmsə onları buradan əlavə edə bilərəm. Və əgər mən bu işarəyi qutuya işarə qoysam, vaxt bitdikdən sonra artıq şagirdlər bu tapşırığı əldə edə bilməyəcəklər. Yəni siz buradan vaxt qoyursunuz, məsələn 21-nə qədər. Yəni 21-nə qədər şagirdlər bu tapşırığı əldə edə bilirlər. 21-dən sonra isə artıq tapşırığı əldə edə bilmirlər. Link, kitab əlavə etmək, fayl əlavə etmək bunları isə göstərir. Və quiz hissəsində siz testlər hazırlaya bilərsiniz şagirdlər üçün. Bir quiz oluşdur. Buradan sual tipini seçirsiniz. Yəni test, doğru yanlış, qısa cavab, boşluqları doldur, müqayisə etkini sualları seçə bilərsiniz. Onun da birinci soruyu seçə bilərsiniz. Klikləməklə artıq siz suallarınızı və cavablarınızı daxil edə bilərsiniz. Yaxşı olar ki, siz birinci sinifi seçəsiniz və daha sonra testə daxilləsiniz. Yəni, gördüyünüz kimi, əvvəlcə sinifi seçirəm.
Sinife dahil olduktan sonra bilgi seçilen ve onlar için artık test hazırlayın. Ve növbəti sualları artık buradaki bilgi işarəsi vasitəsilə artıracağım. Her sual için xalq seçə bilərsiniz, vaxtı təyin edə bilərsiniz və ən sonunda yapıb düyməsini üzərinə qeydləyəcəm. Baxın, bu gördüyünüz bildiriş işarəsi, yəni şagird daxil olub test etdikdən sonra onun nəticəsi haqqında sizə bildiriş gələcək. Məsələn, bir sual olub və ona düzgün cavab verin. Həmçinin şagird özünü test etdikdən sonra öz nəticəsini görə biləcək. Edmondo saytı haqqında bu qədər. Diqqətinizə görə öz təşəkkürümü bildirirəm.